Özünüzü təqdim eləyin zəhmət olmasa. Həsənova Sahibə Mustafa qızı. Sahibə xanım, harda yaşayırsınız? Əslən Ordubad rayonundanam, amma burada yaşayanam, Binəqədi rayonunda yaşayıram. Nə yaxşı gəlmisiniz Doktor Seyfəddin klinikası. Həkim, mənim başımda şiddətli ağrılar var idi. Özümü, huşumu da itirirdim. Ağrılarım da çox idi. İndi şükür Allaha. Yo, ağrılarınız istəyirəm sayasan da. Başımın Baş ağrı. ağrıları şiddətli ağrılar idi. Hər gün, hər gün, hər gün elə bir gün olmaz ki, mən dərman atmayım. Öyrənmişdim ki, dərmana hər gün ağrı kəsicilər atırdım. Bədənimdə son vaxtlar uca başımda spazma verirdi, özümdən gedirdim, huşumu itirirdim. Çoxlu ağrılarım olurdu. Sonra nə oldu? Şükür Allaha sizin sayənizdə müalicə aldım. İndi Sonra necə gəldiniz bizə? həkim çox yerdə müalicə aldım. Aha. Amma təsirləri olmadı. Müvəqqəti olurdu, sonra yenə başımın ağrıları. Hı O -hı. yer qalmadı qardaşım məni gəzdirməsin. Hı -hı. Axırda qardaşıma kimsə demişdi ki, doktor Seyfəddin həkimin yanına get, belə Həzi Aslanovda klinikası var. Bəli. Qardaşım məni məcbur gətirdi. Yenə də ümidim yox idi. Güclə zorla özüm də gələndə yəqin ki, vəziyyətimi özünüz Gördüm. gördünüz nə vəziyyətdə idim. Lələ. Təzə bura girəndə də yenə narahat oldum. Qızlar sağ olsun kömək elədilər. İndi şükür Allaha həkim. Çox şükür, çox şükür yaxşıyam. Nə müalicəsi aldınız? Arı, zəli, məlhəmlər, Bəli. çiçək dozu, arı südü. Şükür Allaha həkim. Yaxşısan indi. Çox yaxşıyam həkim, çox yaxşıyam. Deyim bu son vaxtlar ağrı kəsici atmıram həkim. Sahibə xanım, çox şad oldum. Sizin şəxsinizdə bütün xəstələrimizə şəfa dilirik. Hər zaman əla olasınız, ağrımayasınız. Və buradan gözəlim Ordubada salamlar və gözəl qardaşına, dəyərli qohumlarına salamlar. Hamısı sizin üstünüzdə əsirdir. Çox şükürlər olsun, bu gün dediyin kimi yaxşısan. Uğurlar diləyirəm, sağlamlıq diləyirəm. Çox sağ olun həkim. Allah sizə də ömür versin. Yaxşı ki varsınız sizin kimi həkim. Var olun. Vallahi o qədər alışmışdıq bu dərmanlara zada. Mən heç təsəvvür eləməzdim ki, yəni belə bir müalicə alaram. O qədər dərman atmışdım ki, Miqrenə görə. miqrenə qarşı bəli mən həkim. O qədər dərmanlar atmışdım ki, ümidimi də üzmüşdüm. Deydim hamısı müvəqqəti, müvəqqəti. İndi vallahi heç dərmanların hamısı qırağa qoysunlar. Təbii müalicələrdir. Şükür Allaha müalicə aldım təbii üsullarla. Heç bir dərman atmadan, təbii üsullarla, ağrı ilə, zəli ilə müalicə aldım. Şükür Allaha çox yaxşıyam həkim. Allah sizə can sağlığı versin. Sağ olun Sahibə xanım. Çox sağ Xəstələr olun. nə deyir? Deyirlər miqrenin müalicəsi yoxdur. Yox, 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 səhv düşünürlər. Mən də elə Ay, sağ ol. düşünürdüm həkim, mən də elə Yəni, düşünürdüm. müalicə alandan sonra nə düşündün? Dedim ki, miqrenin müalicəsi var. Sağ olun. Təbii üsullarla. Bəli. Seyfəddin həkim siz çox sağ olun vallah. Minnətdaram. Mən Çox sizə təşəkkür edirəm. minnətdaram, Sağ çox olun. sağ olun. Sağ olun sahib.